Mayın 10-u xeyli sayda məhbus azadlığa çıxacaq. Əf komissiyasından verilən məlumata görə, ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı Prezident İlham Əliyev əf sərəncamı imzalayacaq. Hər həftənin ikinci günləri iclas keçir, artıq 3 iclas keçirilib, hər dəfə 100-dən artıq işlərə baxılır və iclaslarda da davam edəcək. Çox güman ki, hələ bir neçə ay iclaslar olacaq. Müraciət edənlər çoxdur. Əfə müraciətin öz kriteriyaları, qanunları var. Orada əf sektorunda baxılır, müzakirə olunur və əf komissiyanın üzvləri tərəfindən sonra qaydalara uyğunsa komissiyanın müzakirəsinə çıxarılır, münasibət bildirilir və nəticədə sənədlər toplayır. Yaraq cənab prezidentə təqdim olunur. Maraqlıdır, bu il daha çox məhbusa şamil ediləcəyi gözlənilən əffə hazırda həbsdə olan məşhurlardan kimlərsə düşə bilərmi? 3 ictimai təhlükə törətməyən əməllər törətmiş şəxslər ittiham aktı qanuni qüvvəyə mindikdən sonra əff etmə komissiyasına ərizə ilə müraciət edə bilər. Az ağır cinayət törətmiş şəxslər cəzanın çəkilmiş hissəsi 1/3 hissədən sonra müraciəti nəzərdə tutulmuşdur. Ağır və xüsusilə ağır cinayət törətmiş şəxslərin isə cəzanın, verilmiş cəzanın, yəni yarısını çəkdikdən sonra əf komissiyasına müraciət etmək hüquqları vardır. Məsələn, Rəşad Dağlının bugünkü gündə ictimaiyyət arasında böyük nüfuza sahib olan şəxs kimi onun azad olunması ilə bağlı böyük bir çağırış var. Lakin onu qeyd eləmək istəyərəm ki, Rəşad Dağlı barəsində hələ ki hökm mövcud olmadığından, yəni məhkəmədə onun məhkəməyə hələ onun işi çıxmayıb. Bildiyiniz kimi 4 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdir. Bu səbəbdən Rəşad Dağlı müraciət etsə belə onun müraciəti əf komissiyasında qəbul edilməsi qanunvericiyə uyğun deyil. Hüquqşünas bildirib ki, əf sərəncamının detalları ilə bağlı hazırda heç bir rəsmi məlumat olmasa da, bu siyahıda məşhur şəxslərin adlarının yer alacağı istisna edilmir. Xatırladaq ki, hazırda keçmiş səfir Eldar Həsənov, sabiq icra başçıları Alimpaşa Məmmədov, William Hacıyev, Namiq Zeynalov, Mahir Quliyev, Qoca Səmədov, Ceyhun Cəfərov, İsmail Vəliyev, sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov, Millət Vəkili Eldəniz Səlimov və meyxanaçı Rəşad Dağlı da həbsdədirlər.